Biz tərəf kimi bir imic yaradacaq və indiki məqamda da ona sərf eləmir. Sırf daxili auditoriyalarını sakitləşdirmək üçün, o daxildəki o daşnaq kafalı terrorçuları sakitləşdirmək üçün biz o xəritələri verməmişik, biz minaları çox bastırmışıq. Ola bilər, ola geri çəkiləndə vəhşi kimi hara gəldi mina bastıra bilərlər. O xəritəsiz fransız, o da mümkündür. Amma biz inşallah yoxlayacaq, onları da yoxlayacaq. Amma bu qədər 200 minə yaxın minanın xəritəsinin verilməsi bizim aylarla, bəlkə illərlə qabağa salır, yüzlərlə bizim mümkün itkinin qarşısını alır və mən ancaq bu gedişi belə deyə dəstəkləyirəm, alqışlayıram. Yəni mən burada tənqid etməli bir nüans görmürəm şəxsən. Amma bəzi müxalifət rəhbərləri, bəzi müxalifət partiyaları rəhbərləri hesab edir ki, bu addım yanlışdır. Niyə? Ümumilikdə, yəni əsirlərlə bağlı məsələdə biz daha fərqli davranmalıydıq. Onlar yəni 60 ermənini saxladı. Ayson, bir dənə belə çirtmə də vuramayacaqdı. Niyə? Çünki gündə qırmızı xaç, qırmızı nəm kim gələcək yoxlayacaqdı. Hətta qan təzyiqlərini. Baxmayın, bizim kiminə yaxın insanımızdan xəbər yoxdur. Dünya da kar-kordur buna qarşı ki, qardaş, qadın, uşaq, yaşlı yoxdur. Nə ölüsü var, nə dirisi var. Adları, soyadları bizim itkin düşmüş komitəmiz var da. DTX-nın nəzdində, deyəsən, DTX-nın rəhbəri də onun komitəsinin rəhbəri. O siyahlar var, adlar, ünvanlar. Bu insanlar itkin düşüb. Və rəsmi bütün beynəlxalq təşkilatlara verilib. Görün, biri ağzını açıb onlar barədə danışır. Ki, Ermənistan tərəfdən tələb eləyirlərmi ki, qardaş, bu kimlə yaxın insandır, bu az insandır və çoxu da mülkün şəxslərdir. Ha, bunların taliyyə hanı, bəlkə siz bunu orqan mafiyalarına satmışsınız. Orqanlarını parçalayıb, insanları parçalayıb. Hansı ki, böyük əksəriyyət deyil olub, mən əminəm. Hanı qəbirləri, hanı dirləri, hanı gözü soruşmur. Dünya ikili standartdır. Amma bir dılğır erməni tutmuşdur. Üzr istəyirəm, öküzə oxşayan bir erməni var, deyə qadın. Burada az qalıb, Bakını da gəzdirdi, yedirdi, içirdi. Qaçan kimi dedi ki, mənə işgəncə verirdilər və bütün dünya mediası verirdi. Və yaxud o terrorçu snaperçi var idi, bu Liviyan vətəndaşlar. İndi də görürsünüz, baxın, 15 erməni əsir qayıdıb. Deyirlər ki, heç bizim qayıdan əsirlərimiz indi də hələ o əziyyəti çəkirlər. Heç bir tibbi yardım göstərilməyib, heç bir kömək olunmayıb. Hələ də əməliyyata girirlər o insanlar. Bəs dünya kar-kordaq. Biz bunu saxlayıb özümüzə neyəcəkdir ki, bunlar yedir, içir, deyir ki, ört üstünü soyuq dəyməsin. Belə eləyəcəkdir. Qorqədə olsunlar, çıxsınlar, geçsinlər. Yəni, amma qarşılıqsız olmaz, əvəzsiz olmaz, əvəzini 5 qat almalıyıq. Hansı ki, mən düşünürəm ki, bu Azərbaycana sərf eləyən dəyişdüyüşdür. Çünki yenə deyirəm, 15 dılğır erməniyə görə 100 minə yaxın minanın xəritəsini almaq, lap onun 70% doğru çıxsın. 100 minin 70%, 70 min mina deməkdir, Sensi xanım, tank və piyada əleyhinə. Burada ən təhlükəliləri piyada əleyhinə olanlar.